Zohrab Munatsakanyan, Ara Ayvazyan, David Tonoyanı heç vaxt bağışlamayacağam. Yeni Sabah az Erməniya münsə istinadla xəbər verir ki, bunu Ermənistan Respublikası partiyası sədrinin müavini Armen Ashotyan mətbuat konfransında bildirib. Onun sözlərinə görə, Nikol Paşinyan tərəfdarları vasitəsilə təbliğ edilən anti-millətli fəaliyyətini davam etdirəcək. 2 il yarım Paşinyan işləri pisləşdirir. Xaricişlər Nazirliyinin keçmiş rəhbəri Zohra mənasakəyə malalayır. Bununla da Erməni xalqını aldadırdı. Son müharibədəki məğlubiyyətin səbəblərindən biri məs məhv olmuş diplomatiyadır. 9 noyabrdan sonra xain təslimçi ilə işləməyə razı olan Ara Ayvazyan da günahçıdır. Ax ah, o nə baş verdiyini görürdü. Yanvarın 11-də əsirlər geri qaytarılmasa da kommunikasiyalarla bağlı sənədi imzalayır. İndi ölümündən əvvəl günahlarını etiraf etmək istəyər, baş qərərgər rəisi Artak Davdyan da partiya funksionerinin tənqidinə tuş gəlib. Aşotyanın sözlərinə görə, şərəfindən məhrim olan bir insan dövlətin şərəfini qoruya bilməz.